Bugün toya gedirik. Gəlin bir yerdə hazırlaşaq. Bir sizə toya aldıqlarımı göstərim. Çox şey almamışam. Kley almışam, kiprik almışam. Kipriklər qoymaq üçün, yapışdırmaq üçün və bir ədəd də Flormardan qələm almışam. Bu qələm yaşıl rəngdədir. Əslində necə bir makyaj eləyəcəyimə dair fikrim yox idi. Hətta gedib nəsə alacaq bir fikrim də yox idi. Hər şey elə alanda çıxmışdım çölə kofe içməyə və birdən mağazaya getdim. Alışveriş xəstəsi olan qadınlar məni başa düşər. Yox, xəstə deyiləm, amma elə belə girdim, nə var, nə yox baxım və gördüm ki, təzə şeylər gəlib və Flormarın qələmi çoxdan yoxlamaq istirdim. Dedim, mən əlimə fürsət düşübdü. Tələsirdim, rastgələ bu rəngi seçdim, amma orada purple var idi. Bənövşəyi rəngdə. Onu da çox yoxlamaq istəyərdim, amma bilmədim toya yaşıl, yoxsa bənövşəyi, dedim qoy yaşıl olsun. Kley də almışam, kiprik daha doğrusu almışam. Tələsirəm deyə biraz səhv danışa bilərəm, çünki bu videonu yekunlaşdırmaq üçün cəmi 1 saatım var. Sonra uşaqlar bağçadan gələcək və vaxtım olmayacaq. Onları çimizdirməliyəm, onları hazırlaşdırmalıyam, nəysə. Bu kipriyi aldım, amma yəqin ki, mən bu kipriyi taxmayacağam. Özümdə bir dənəsi var, o belə daha belə wow, dramatik effekt verir. Yəqin ki, o kipriyi taxacağam. Bu da qalsın başqa bir toya. Bu da bizim kleyimiz. Və salam, gəlin yavaş-yavaş başlayaq. Üzüm üçün güclü nəmləndirici krem istifadə eləməyəcəm. Lancome istifadə eləyəcəm. Ay Allah, kondisioneri söndürürəm, istidən ölürəm, yandırıram, soyuqdan ölürəm. Nəysə. Çünki nəyə görə güclü nəmləndirmək istəmirəm? Güclü nəmləndirici vuranda sonra yəni üzümə də makyaj üçün çoxlu şeylər vuracam və onlar həm də yayda istədiyi bir-birinə qarışacaqlar. Ona görə də tez dəriyə xopan və gün boyu belə deyək də qaytarmayan bir krem vurmağı lazım bilirəm. Əslində bugün biraz gərginəm, amma inşallah bunu sizə ötürmürəm. Bəlkə də hiss olunur. Hiss olunursa da üzürlü sayın, insanlıq halı. Biz stresdə ola bilirik, gərgin ola bilirik, bizdən asılı olmayan səbəblərdən dolayı əsəbi ola bilirik. Amma toya çox böyük həvəslə hazırlaşıram. Çox sevirəm bu toya gedəcəyim üçün və əslində salona yazılmışdım. Saçlarımı düzəltməyə alınmadı. Bu dəfə yeni özüm düzəldəsi olacağam. Mənim o gözəl canım sağ olsun. Heç nə olmaz. Göz kremi olaraq da Lancome istifadə edəcəm. Amma mən bunun adını sizə deyə bilmərəm. Fransız dilində yazılıbdır orada nəsə. Heç ingilis dilində olanda oxuya bilmirəm. O ki, qaldı fransız. Belə gözlərə qəşəng lifting effekt verir. Amma bilirsiniz ki, şəkillərini hər zaman yerləşdirirəm ki, siz rahatlıqla screen eləyib götürə biləsiniz özünüzə yaxşı məhsulları. Bir də ki, makyajdan öncə mən əlbəttə ki, üzümü yumuşdum, təmizləmişdim və serum istifadə eləmişdim. Amma 1-2 saat bundan öncə, çünki mən toya gedəndə ya da ümumiyyətlə makyaj eləyəndə hər şeyi dalbadal üzümə vurmağı xoşlamıram. Vururam, bir müddət keçir, dəriyə hopur, sonra ikinci nəyəsə vururam. Məsələn, indi də nəmləndirici kremi vurdum, amma o dəqiqə tonal krem vurmayacağam. Birinci gözlərimdən başlayacağam makyajı, sonra üzümü işləməyə başlayacağam. Çünki çox krem hamısı bir yerdə qarışır və bu elə də yaxşı alınmır. Həm də yeni göz qələmi almışam və bilmirəm, bəlkə ola bilər ki, makyajım xoşuma gəlməz. Onda gözlərimi silib yenidən başlamaq daha asan olar. Siz də hər zaman birinci göz makyajınızdan başlayın. Əgər toya gedirsinizsə, əgər nə bilim kiprik falan yapışdıracaqsınızsa. Çünki elə olur ki, birdən kley dəyir ora-bura və üz makyajın da korlanmır. Gözləri tam bitirirsən, sonra başlayırsan üz işləməyə. Oy. Deyəsən gözlərimdən də başlamıram. Elə birinci qaşlarımdan başlayacağam. Çünki nəmləndirici krem vurdum göz ətrafıma. Bayaq gördüyünüz kimi istəyirəm ki, o dərimə tamamilə hopsun. Mən ondan sonra başlayım. Göz makyajı edim. Qaşlarımı başlayıram yuxarıya doğru daramağa. Bura baxıram çünki burada güzgü var. Amma arada sizə də baxacağım. Qaş qələmi olaraq MAC istifadə eləyirəm. Eyebrow Styler. Məndəki nömrəsi Hikari. Yenə də dediyim kimi məhsulları yəqin ki, ekrana yerləşdirəcəyəm. Qaşlarımı bu qələm vasitəsilə formaya salıram. Sizdən də xahişim odur ki, kanalıma abunə olun. Digər videolarımı da keçid edin, izləyin. Əgər makyaj sevirsinizsə. Orada bir sıra maraqlı videolar da var, vloglar da var. Təkcə makyaj videosu ilə, yəni yekunlaşdırmıram qızlar. Keçid edin, izləyin. Bu videoya da həmçinin like qoyun. Çünki bugün çox əsəbiyəm və istəyirəm ki, bir neçə gündən sonra bu videoya baxanda çoxlu like görüm. Ona görə də qırmayın mənə qızlar, videoya like qoyun. Həmçinin istəyirəm fikirlərinizi mənimlə bölüşəsiniz. Siz necə toya gedəndə salonda bəzənməyi üstün tutursunuz, yoxsa evdə özünüz bəzənməyi daha üstün tutursunuz? Bunu da şəhərlərdə mənə yazın. Sonra da Benefit'in 3.75 nömrəli qaş gelindən istifadə eləyirəm. Qaşlarım hazırdır. Göz ətrafıma Kuka nəymiş ayaqlar? Kiko 02 nömrəli Full Coverage konsilerini
tətbiq eləməyə başlayıram. Mən bunu yəqin ki, yaş süngər vasitəsilə tətbiq eləyərəm. Əgər üzünüzə primer vuracaqsınızsa, onda birinci primeri vurun, sonra başlayın göz makyajınızı eləyin. Mən bugün primer istifadə eləmək istəmirəm, ona görə də birbaşa konsiler vurdum. Süngəri islatdım, gəldim. O vaxta qədər konsilerdə göz ətrafına yaxşı-yaxşı hopub. Bir söz var ya, deyir, tələsən işə şeytan qarışır, tələsən təndirə düşür. Yəni, belə-belə atılar sözləri eşidirik həmişə. Mən də elə olacağını hiss edirəm, amma inşallah nə təndirə düşərəm, nə də şeytan gəlib qarışar mənə. Götürürəm məndə olan bu paleti. Siz bilirsiniz bu hansı paletdir. Ümumiyyətlə videolarımı izləyirsinizsə bilirsiniz. Amma izləməyənlər üçün də, yeni qoşulanlar üçün də Flower No neçə idi nömrəsi? 01 paletindən istifadə eləyirəm. Baza tenlərdir, hamısı baza rənglərdir və ən açıq rəngi, elə birinci rəngi götürüb bütün göz qapaqlarıma vurmağı düşünürəm. Fırça isə Caroline 07 nömrəsidir. Əslində bu fırça ilə tünd tenləri dağıtmaq daha asan olacaqdı. Sadəcə olaraq mən bu ucu ağ yox, qara olan fırçalarla tünd rənglər tətbiq eləməyə xoşlamıram. Çünki qara olduqları üçün mən bilmirəm, mən onlara nə vurmuşam, yadımdan çıxır və sonra başqa bir makyajda əgər təmizləməmişəmsə, açıq rəng istifadə eləmək istəyirəmsə, əgər çalışıb belə qara başlıqlı ten götürüb və bunu da tünd rəngə batırmışamsa, o zaman bütün makyaj batır. Başa düşdünüz, nəzərdə tuturam. Elə həmin rəngdən göz altına da vurdum. Çünki bu həm də bizə konsilerin qırışlara dolmasının da qarşısını alır. Elə bir növ pudra funksiyasını daşıyır. Əlbəttə ki, pudra da vuracağıq. Yəni istisində pudrasız olmaz. Bu qələmi yoxlamaq istəyirəm. Flormarın nömrəsini deyim bir dəqiqə sizə. Green qələmini. Orada nömrə yazılmayıb, amma tələsirəm. Tapsam buralarda bir yerdə şəkildə yerləşdirərəm. Bunu çəkmək istəyirəm, görürsən necədir. Bilmirəm, gözümün altını bu qələmlə işləyim, yoxsa üzərini bu qələmlə işləyim. Gəlin birinci elə altından başlayaq. Görək necə olur. İnşallah kondisionerin səsi sizə mane olmur. Neysə, mən qələmi belə tətbiq elədim, amma nəsə elə bir xoşuma gəlmir. Yoxsa qalsın. Yaşıl yaraşdırmadım özümə. Məndə yaşıl rəngdə ten yoxdur. Yəni, rəngli ten paletim var idi, amma onları çoxdan atmışam, çünki istifadə eləmirdim. İndi yaşıl qələm almışam, hansı ağılla və toya istifadə edirəm. Və fikirləşirəm ki, mən onu necə quru teninə sabitləyim, axı yaşıl rəngim yoxdur. Amma yenə də bu qız dahidir. Ağlıma bir fikir gəldi ki, xaki deyirlər, nə deyirlər, o rəngdə bir qəşə bir tenim var, düzü parıltılıdır. Amma risk eləməyə dəyər, mən risk eləyən qadınam. Həmin tenden vurmaq istəyirəm. Bu qələmi izləmək istəyirəm həmin tende. Görək necə olacaq. Uğurlar arzu eləyin mənə. Bu oxu daha da kəskinləşdirməyi qərara aldım. Amma əgər alınmasa, qara eyelinerlə üzərindən keçərəm. Bu makyajla ya vəzir olacam, ya da rəzil olacam. Çox güman ki, vəzir olmayacam. Amma rəzil də olmuram mən. Neysə, gəlin görək neyə bilirik. Ay qızlar, ay qızlar. Dənə sən kim dedi, axı toya yaşıl qələm aldım. Bir dənə sualım var sizdən, qızlar. Flormarın qələmləri korobkada satılır, yoxsa elə bu formada satılır? Mən soruşdum ondan, dedim bu orijinal Flormardır. Çünki mən heç vaxt Flormarın qələmlərini almamışam, amma onların necə süper olduqlarını eşitmişəm və görmüşəm, yəni Instagramdan falan filan. Mənə dedi orijinaldır, ola bilsin alladıb məni. Bəlkə özü də xəbər yoxdur ki, padelkadır, o da ola bilər. Nəysə, necə gəlir Flormarın qələmlərini alırsınızsa, necə alırsınız? Korobkada alırsınız, yəni özünün qutusu olur, yoxsa elə bu formada açıq şəkildə alırsınız. İndi də peşman deyiləm. Bir dəqiqə bundan qabaq başqa söz deyirdim. Fikirləşirəm ki, həmişə eyni eləyirəm. Qoy bu dəfə də fərqli makyaj olsun, rəngli makyaj olsun. Dünya dağılmaz. Mən bayaqdan bu makyajın üzərində işləyirəm. Makyajı aldım, götürdüm çox başqa yerlərə. Hələ 2 dənə ox çəkmişdim. Sonra düzəltdim. O hissələrin hamısını kadrın arxasında elədim ki, qorxmayasınız. Çox qəribə bir makyaj alınmışdı, amma qəşəng idi. Sadəcə olaraq özümə sual verdim ki, mən hazıram bu makyajla toya getməyə. Toydakılar buna hazırdı ya yox, düşündüm ki, hazır deyildilər. Bax, elə buna görə birinci göz makyajından başlamaq lazımdır. Mən əslində istifadə eləmədiyim heç bir məhsulu birinci toy makyajlarında vurmuram. Birinci onu evdə özüm üçün yoxlayıram sadəcə olaraq. Heç yerə gedəndə istifadə etmirəm. Bugün niyə belə bir səhv elədim, bilmirəm. Amma siz eləməyin. İndi paletin ən, belə deyək də,
parlaq rəngini götürürəm, açıq parlaq rəngini götürürəm ki, göz pınarlarıma vurum. Sonra kiprik qoyub bu makyajı təcili yekunlaşdırmaq istəyirəm. Mən kipriklərdən birini yapışdıra bildim. Kipriklərdən birini axır ki yapışdıra bildim. Hələ ki tam bitirməmişəm, yəni üzərində işləyəcəm və sərgiyə salacağım. Sadəcə olaraq çox tərif etmək istəmirəm ki, tam yapışsın. Biraz yapışma prosesi çox gec oldu. Bilmirəm, kley yaxşı yapışdırmır, yoxsa mən kleydən çox istifadə eləmişəm deyə yapışmırdı. Biraz kleyə qurmağa icazə verdim. Ondan sonra indi hələ ki hər şey yaxşıdır. Bilmirəm, indi axıra qədər qalmaz. Mənim vaxtım azaldı. Oğlum gəldi bağçadan. Hazırda başı qarışıqdır. Ona görə də tez üz makyajımı eləmək istəyirəm. Daha sonra yenidən gözlərimi sərgiyə salaram. İndi isə üzümü yüngül korreksiya elədim, amma çox yüngül. Çünki bronzerlə korreksiyanı davam etmək istəyirəm. Ənlik olaraq narsis istifadə edəcəm. Bunun çox gözəl rəngi var. Həmçinin içində kiçicik zərrəcikləri də var. Ona görə də üzdə qəşəng görünür. İndi əsas məsələ bronzerdir. Nəyə görə? Çünki tonal kremin rəngi mənə biraz ağ qaldı. Ya bir boynumdan fərqlənir, yoxsa çox fərqlənmir. Neysə, ona görə də bronzer vurub, bronzlaşmış yüz effekti yaratmağa çalışacağım. Gözəl gəlimli bir ənlik vurmaq istəyirəm, bu ənlik. Amma bu ənliyi vurmaq böyük bir risk nəymiş? Risk tələb eləyir. Çünki onu dağıtmaq çox çətindir və gördüyünüz kimi mor rəngdədir. Elə bir üzünə yumruqla kimsə vurubdur. Ümumiyyətlə, bu ənliklə işləməyi sadəcə olaraq bacarmaq lazımdır. Yenə də ya vəzir, rəzil söhbəti olacaq. Yəni, belə. Sözün düzü bilmirəm, yəni nə olduğumu, necə olduğumu və çox da maraqlanmıram. Kepim təmiz düşdü. Amma yenə də videonu çəkməyə davam edirəm. Bu çünki mənim əhvalımı lap da gözəlləşdirir. Və üzərindən yenə də bronzerlə keçəcəyik. Çünki dediyim kimi bu ənlik yaxşı dağılmır, dağılmağında problem var və rəng də çox yarki, necə deyim, bilmirəm, əlvan rəngdədir. Şit rəngdədir deyirlər ona. Ənlik bronzerlə qarışdı və bu dəqiqə plajdan gəlmişəm kimi bir görüntü var. Yəni çimərlikdən gəlmişəm sanki. Elə mənim istədiyim də buydu və buna da nail oldum. İndi isə pudra vururam. Mən Essence-in pudrasını vuracağım. Çünki bu məhz baking effekt verir üzə. Görürsünüz, o dəqiqə göz altı, göz ətrafı yəni necə açıldı. Həmçinin bu hissəyə də tətbiq edək. Görürsünüz fərqi. Əslində bu highlighter fırçası deyil, amma bununla highlighter fırçaya çox gəlir deyə bununla vururam. Çünki highlighterın özü çox incə highlighterdir. Yəni çoxunuz tanıyırsınız Bobbi Brown'un highlighteri. Çox təbii görünür də. Yəni əslində təbii görməyi yaxşıdır. Sadəcə olaraq toyda istəyirəm biraz görünən olsun. Mən makyajı yekunlaşdırıram. Sprey vurmamışam. Sprey rəfiqəm gildə qalıbdı, amma bu problem deyil mənim üçün. Okeydir, yəni məncə makyaj qalacaq, bir problem yaşayan deyiləm və dodaq boyamı vurmuram, amma siz videonu axıra qədər izləyin. Bəlkə qırmızı vurdum. Ya da bilmirəm, bəlkə nude da ola bilər. Çünki hələ uşaqlara çimizdirməliyəm, ola bilsin, bəlkə nəsə yedim, içdim. Pomadanı indidən vurmağın mənası yoxdur. Həm də əynimi geyindikdən sonra vuraram. Ümumiyyətlə, ağ kofta geyinəcəm, makyajla necə ağ kofta geyinəcəm, onu da bilmirəm. Nəysə, yəni videonu axıra qədər izləyin. Görün ki, ümumi obraz necə alındı. Saçlarımı da gedənə yaxın düzəldəcəm. İndi pis gündədir. Əgər videonu bəyəndinizsə, like koyun, kanalıma abunə olun. Hamınızı öpürəm, qucaqlayıram və sağollaşıram. Sonda bütün hamısını başdan ayağa göstərəcəm. Hələlik.